Deməli, dəmir oksidləri, dəmir O, dəmir 2 oksid, dəmir 3 oksid, həmçinin dəmir 2-3 oksid. Bunlar CO ilə reaksiya daxil olur. Dəmir üstə gələk CO2. Burada deməli əmsallaşdırmağa ehtiyac yoxdur. Üstə gəl CO, dəmir üstə gəl CO2. Burada deməli bura 2 yazıram, bura 3 yazıram. Sonra karbon monoksid, dəmir üstə gəl karbon dioksid, bura 3 yazıram, burada 4 yazıram. İndi 180 qram olur 128,8. 180-dən çıxıram 128,8-i. Bu zaman 180-dən 128,8 çıxanda bu 51,2 qram olur. Deməli, burada bərk maddəni tərk edən oksigendir. Deməli, burada 16, burada 48, burada deməli 64. Deməli, 16 üstə gəl 48, üstə gəl 64. 16-nın üstünə 48 gəlirəm, üstünə də 64 gəlirəm, 128 qram. Deməli, 128 qram oksigen bərk kütləni tərk eləyəndə CO nə qədər sərf olunubdur? CO 8 mol sərf olunubdur. Bəs 51,2 qram oksigen tərk eləyəndə nə qədər sərf olunur? 51,2 vurulsun 8 böl 128, 3,2 sərf olur. Demək 8-in 3,2-si, yəni 3,2 böl 8 vur 100, 40% oksidləşmişdir.